Ölkə gündəmi ilə davam edirik. 15-18 yaş aralığında şəxslərlə əmək müqaviləsi bağlanarkən razılıq tələb olunur. Razılığı kim və hara təqdim etməlidir? Yazılı razılıq olmadan əmək müqaviləsinin alt sistemə daxil edilməsi məhdudlaşdırılırmı? Sualların cavabını əməkdaşımız Fidan Mədədovadan eşidəcəyik. Hər vaxtın xeyirli olsun Fidan, buyur söz səndə. Salam Gülşən, hər vaxtınız xeyir olsun. Bəli, əmas alt sisteminə artıq yeni funksionallıq əlavə olunub. Belə ki, 15-18 yaş aralığında olan şəxslər işə götürülərkən artıq onların valideynlərindən birinin icazəsi məcburi hal alıb və həmin alt sistemə daxil edilməlidir. Bəs proses hansı şəkildə həyata keçirilir? Bununla bağlı bizim suallarımızı Dövlət Əmək Müfəttişliyi Xidmətinin şöbə müdirinin müavini Aynur Tağıyev cavablandıracaq. Salam Aynur xanım. Sözü gedən məsələnin prosesin detallarına toxunun. Aydındır ki, əmək məcəlləsində əmək yaş həddi 15 yaşına çatmamış şəxslərlə əmək müqaviləsi bağlanıla bilməz. 15 yaşına çatmamış şəxslərlə bağlanılan əmək müqavilələri etibarsız sayılırdı. Eyni zamanda da həmin müqaviləni bağlayan işə götürənlər məcəllənin 3.2 maddəsinə uyğun olaraq inzibati məsuliyyətə cəlb olunurdu. Hal-hazırda həmin proses əmasda nəzərə alınıb və əmasda yeni funksionallıq istifadəyə verilmişdir. Belə ki, 15-18 yaş aralığında şəxslərlə əmək müqaviləsi bağlanılan zaman onların valideynlərindən birinin, eyni zamanda övladlığa götürülən qəyyumlardan birinin və yaxud qanunla onları əvəz edən şəxslərin yazılı razılığı tələb olunur. Yazılı razılıq sistemə daxil edilmədiyi təqdirdə onlarla əmək müqaviləsi bağlanıla bilməz. Təşəkkür edirik çatdığınız detallı məlumatlara görə və bir daha vurğulamaq istəyir ki, əmas alt sisteminə artıq yeni funksionallıq əlavə olunmuşdur. Həmin funksionallığın nədən ibarət olduğunu və prosesin hansı şəkildə həyata keçirdiyini sizlə bölüşməyə çalışdıq. Hələ ki bizim bu məsələ ilə bağlı çatdıracağımız informasiyalar bu qədər idi.